Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala seyyidina Muhammedin ve alihi tayyibina tahirin. Qalallahu tebarek ve teala fi kitabihil kerim. Laqad mennallah alel mu'minin idh ba'sa fihim rasulen min anfusihim yatlu aleyhim ayatihi ve yuzakkihim ve yuallimuhumul kitabe vel hikme. Sadakallahul aliyyul azim. İnşallah Məhərrəmlik ayında İmam Hüseyn Aleyhisselamın silsiləvi qaydada söhbətlərində istəyirəm ki, bir miqdar, bir neçə ayə haqqında Məhərrəmlik ayından söhbət etməmişdən əvvəl Qur'an-ı Kerimdən danışaq bir neçə ayə, ondan sonra keçək Əhl-i Beyt mövzusuna yenə İmam Hüseyn ağamızın və onun Əhl-i Beyti haqqında söhbət eləyək. Yenə də inşallah salamlayıram. Allah Teala bu əza günündə, bu İmam Hüseyn ağamızın əza günündə kim nəyi bacarırsa, nə addım atırsa bu məhrəmlik ayında Allah Teala hamını inşallah mükafatlandırsın. Bəli, Allah Teala Qur'an-ı Şerifdə bizə bütün ayələri, bütün mövzuları çatdırıb. Elə bir şey yoxdur ki, Allah Teala onu bizə deməsin Qur'an-ı Şerifdə. İstər bizim müasir zamanda bütün dövrlərdə və o cümlədən bizim müasir zamanda bütün yəni elmi, əxlaqi, ədəbi ayələri bizə çatdırıb. Bəli, Allah Teala bunların hamısını hər nə görürüksə varlıq aləmində bunların hamısını bizə verib, amma bizə minnət qoymayıb bizim boynumuza. Və xüsusilə Peyğəmbərin gəlişiri barəsində bizə bunu çatdırır ki, Allah Teala buyurur ki, mənnəllah, yəni bir yük qoydu, Allah Teala bir minnət qoydu bizim boynumuza ki, Peyğəmbər kimi şəxsiyyət bizim aramıza gəldi və bizə elm və hikmət, əxlaq öyrətdi. Bu ayə mübarək, bu ayə bənzər mübarək Cümə surəsinin ikinci ayəsində də gəlib, buna bənzər bir ayədir və buna bənzər mübarək Bəqərə surəsində, Ali İmran surəsində də gəlib. Allah Teala buyurur ki, həqiqətən Allah Teala möminlərə bir minnət qoydu, boyunlarına bir yük qoydu ki, nə qoydu, hansı yükdür o, hansı bir minnətdir, Allah Teala buyurur ki, Bəəsa fihim rasulən, onların, yəni insanların sizin aranıza bir elçi olaraq bir peyğəmbər göndərdi. Min anfusihim, sizin cinsinizdən olan. O peyğəmbər sizə Qur'an oxusun, ayələri sizə tamamlasın desin və yüzəqqihim. Yüzəqqihim odur ki, peyğəmbər bizə halal və haramı öyrətsin və bizim nəfsimizi pak eləsin, bizi paklığa çıxarsın. Və yuallimuhumul kitab, bizə kitabı öyrətsin peyğəmbər və hikmət öyrətsin bizə. Və bizi, Peyğəmbər sələvatullahi aleyh bizi tamam fərqli eləsin. Quranın bu ayəsi bizə çatdırır ki, bəli, bu təlim, tərbiyə, əxlaq, burada elm kəlməsi keçib Quranı, bu həmin bu ayədə, tamam bunların yəni müəllimini Allah Teala Peyğəmbər olaraq bizə göstərib. Düzdür, tamam bəşəriyyətin ilk müəllimi Allahın özüdür. Buna Peyğəmbər Qur'an-ı Şərifdə açıq ayə var. Mübarək Ər-Rəhman surəsinin əvvəl ayələri. Ər-Rəhman əlləməl-Qur'an, xələqəl insan. Yəni, ilk Peyğəmbərimizin ilk müəllimi Allah Teala özüdür. Ki o rəhmət olan, aləmlərə rəhmət olan Peyğəmbər bu ayədə bizə göstərir ki, Allah Teala Peyğəmbər aləmlərə rəhmət olan Peyğəmbər bunları sizə öyrətsin. Ki bizim cinsimizdən olan Peyğəmbər bizə oxusun Qur'an-ı Şərifi, o ayələri bizə çatdırsın, hikməti bizə çatdırsın, elmi bizə çatdırsın. Və bunun müqabilində Peyğəmbər sələvatullahi aleyhi ki bizim aramıza gəlib xüsusi olaraq biz Peyğəmbərə nə edək? Peyğəmbər barəsində məxsusi, xüsusi olaraq Allah Teala'ya bir təşəkkür edək, şükür edək. Qur'an-ı Şərifin Ər-Rəhman İbrahim surəsində Allah Teala İbrahim əleyhissalamın adına bir surə var. Orada bizə çatdırır ki,
Bəli, insan istəyir ki, təkamula çatsın, bir zirvəyə yetişsin. Onun əsas, elə bil ki, əsas hikməti həmin Allaha şükür etmək, Allaha təşəkkür etməkdir. Mübarək Qur'an-ı Şərifdə Allah Teala buyurur ki, İstəəzzənən Rabbukum, Rəbbiniz sizə elan edir, sizə çatdırır. Nəyi çatdırır bizə? Bunu çatdırır ki, Lə'in şəkərtum lə'əzidənəkum. Allah Teala burada buyurur ki, mən sizə bütün bu nimətləri verdim, hər nə görürüksə sizin ixtiyarınıza verdim, hətta günəşi, ayı, Quran bu ki, və şəmsu vəl qəmər müsəxxəratun bi. Ayı və günəşi sizin ixtiyarınıza verdim, onlar sizə xidmətçidir, hətta ay və günəş, bunları və hamısını sizin ixtiyarınıza verdim, amma Peyğəmbər sələvatullahi aleyhin bizim aranıza gəlişini xüsusi Allah Teala bizə vurğulayır, bizə çatdırır. Buyurur ki, Lə'in şəkərtum, lə'əzidənəkum. Əgər şükür etsəniz, təşəkkür etsəniz, mütləq və mütləq mən neymətimi nədir sizə artıraram. Və lə'in kəfərtum, innə əzabi ləşədid. Allah Teala buyurur ki, əgər mənə nankörlük etsəniz, küfrün bir mənası nankörlüqdür. Əgər mənə nankörlük etsəniz, həqiqətən Rəbbimiz buyurur ki, mənim əzabım da şiddətlidir. Allahın mərhəməti olduğu kimi, Allahın qəzəbi də var. Amma Peyğəmbərimiz buyurur ki, Allah Teala'nın rəhməti onun qəzəbini ötüb keçib. Quran buyurur ki, və rəhməti vəsiyyət kullə şey. Allah buyurur ki, mənim rəhmətim hər yeri bürüyüb. Hər nə görürüksə, bunu tamam aləmləri bürüyüb. Yəni, o çox aləmlər var ki, biz onları görmürük. Necə Peyğəmbər barəsində Allah buyurur, وَمَا أَرْسَلْنَاكَ إِلَّا رَحْمَةً لِلْعَالَمِينَ Biz Peyğəmbəri aləmlərə rəhmət göndərdik. Yəni, biz çox aləmlərdən ki, xəbərimiz yoxdur. Tamam varlıq aləminin Peyğəmbər nədir? Rəhmətdir. Peyğəmbər onlara rəhmətdir. Bəli, biz dedik ki, Quranın xüsusi dili var, o dili də ən yaxşısını Qur'an-ı Şərif özü buyurur, Mübarək Nisa surəsində onun dilini daha yaxşı Peyğəmbər və onun əhli beyti bilir. Əgər sizin bir müzakirəniz, Qur'an buyurur, bir münaqişəniz varsa Qur'anın hər hansı bir ayəsi barəsində onu həvvalə edin Peyğəmbər və onun əhli beytinə. Onlar daha gözəl şəkildə bunu təfsir eləsin, sizə nədir çatdırsın. Bəli, İmam Rıza ağamızın bir kəlamını inşallah istəyirəm burada elə qeyd eləyəm. O kəlam budur. İmam Rıza ağanın bir haqqında İmam Rıza aleyhisselamın şəhadətindən sonra bir kitab yazılıb, adı Müsnəd İmam Rıza aleyhisselam. Onu Allah rəhmət eləsin, İmam Rıza aleyhisselamın sahabəsi Əbu Səlt yazıb. İmam Rıza aleyhisselamdan sonra Əbu Səlt bu hədisi həmin o Müsnəd kitabında qeyd eləyib. Qala İmam Rıza aleyhisselam rahiməllah abdən əhyə əmrəna. Allah rəhmət eləsin o şəxsə ki, onlar bizim əmrimizi ayaq üstə saxlayır, dirildir, bizim əmrlərimizə tabi olur, bizim yəni əmrdən məqsəd bizim göstərişlərimizə, bizim elmimizi, bizim hədislərimizi onlar öyrənirlər, öz ruhunda tətbiq edirlər. Bir nəfər İmam Rıza aleyhisselamın yanında bir nəfər dedi, qultu, وَكَيْفَ يُحْيِ أَمْرَكُمْ Bir nəfər dedi ki, يَبْنَ رَسُولِ اللّٰهِ Peyğəmbər oğlu, biz necə sizin əmrinizi dirildək, ayaq üstə saxlayaq? İmam Rıza aleyhisselam buyurdu ki, قَالَ يَتَعَلَّمُ عُلُومَنَا وَيُعَلِّمُهَا النَّاسِ Bizim əmrimizi, bizim göstərişlərimizi bu cür ayaq üstə saxlamaq olar. Onlar bizim elmlərimizi öyrənirlər. Və sonra da nədir? İnsanlara öyrədirlər. Bu qaydada bəli, bugün biz imamın və Peyğəmbərlərin və Quranın kəlamlarını eşid etdikdən sonra təkcə bununla qani olmayaq. Öyrəndiyimizdən sonra, eşitdiyimizdən sonra nə edək? Bunu cəmiyyətə çatdıraq, bunu eşidənlərə çatdıraq ki, İmam Quran-ı Şərif
Allah Teala Kur'an-ı Şerif'də dinləmək haqqında belə buyurur. Buyurur ki, "Bəşşir ibadiyəllədinə yəstəmiunəl qaul." Ey Peyğəmbər, xüsusilə eşidənlərə, dinləyənlərə şad xəbər ver. O şəxslər ki, dinləyir, bunu öyrənir, öz ruhunda nədir, tətbiq eləyir. Bəli, İmam Rıza Aleyhisselamın bu hədisindən istifadə elədik. İmam Rıza ağamız buyurur, Allah rəhmət eləsin o adama, onlar bizim əmrlərimizi, hədislərimizi nədir? Öyrənirlər və sonra da insanlara öyrədirlər. Və ardıca imam belə buyurdu. İnnən nasə ləv alimə məhasinə kəlamina lətəbəuna. Həqiqətən, əgər insanlar bilseydiler bizim kelamlarımızın, sözlerimizin, söhbətlerimizin güzelliklerini, lettebauna, hamı bizi kabul ederdiler, bizim söhbətlerimizi eşidərdilər ve öz ruhlarında ne deyir, tətbiq ederdiler. Çok eşitmek güzel bir nimettir, ama eşitdikdən sonra onu öz ruhunda tətbiq etmek daha güzel bir, ondan daha büyük bir nimettir. İmam Sadiq Aleyhisselam buyurur ki, hadisun tədri xeyrun min əlfi hadisun tərvi. Yani bir hadisi, min hadis nəql eləyəsən, ama bir hadisi eşidəsən, öz ruhunda tətbiq eləsən, İmam buyurur, daha gözəldir min hadis danışmaqdan, min hadis çatdırmaqdan. Ona görə onlar hamı qayıdır mübarək Qur'an-ı Şerifin kəlamlarına. Bəli, bugün biz İmam Hüseyin Aleyhisselamın əza günlərini yaşayırıq. İmam Hüseyin ağamızın əsas məramı və məqsədi də bu olub ki, həmin bu İmam Rıza Aleyhisselamın hədisidir ki, onlar biz İmam Hüseyin Aleyhisselamın Kərbəla vaqiyəsində 14 əsr yarım keçməyinə baxmayaraq, yəni hələ də İmam Hüseyin Aleyhisselamın məhəbbəti bizim qəlblərimizdə alovlanır və canlanır. Peyğəmbərimiz sallallahu aleyhi ve alihi ve sellem bilirsiniz 9 imam İmam Hüseyin aleyhisselamın neslinden olur. Ve bizim hal-hazırda xüsusilə 12. imamımız hələ də sağdır, yaşayır. O İmam Hüseyin aleyhisselamın nəvəsidir və onun neslindəndir. İmam Hüseyin aleyhisselamın Kərbəla vaqiyəsi haqqında çoxlu əsərlər və kitablar yazılıb. Xüsusilə böyük-böyük məqtəl deyirlər ona. Ərəb dilində, yəni İmam Hüseyin Aleyhisselamın Kərbəla vaqiyəsində baş verən hadisələrini qeyd ediblər orada. Peyğəmbər sallallahu aleyhi ve aleyhi ve sellem buyurur, Hüseynun minni, ənə min Hüseyn. Hüseyn məndəndir, mən Hüseyndənəm. İmam-ı Sadiq aleyhisselam, Peyğəmbərin ki bir məşhur hədisi, bu hədisdən sonra istəyirəm nəql eləyəm. Peyğəmbərimiz buyurur ki, sallallahu aleyhi ve aleyhi ve sellem, İnnəl Hüseynə misbahul huda və səfinətun nəcə. Həqiqətən İmam Hüseyn hidayət çırağı və nicat gəmisidir. Bu hədisin təfsirini İmam-ı Sadiq aleyhisselamdan soruşurlar. Peyğəmbər oğlu, məgər siz hamınız nicat gəmisi deyilsinizmi? Peyğəmbər yalnız İmam Hüseyn haqqında bu kəlamı buyurur. İmam-ı Sadiq aleyhisselam buyurur, bəli, biz hamımız hidayət çırağıyıq, o hədis hamımıza aiddir. Hamımız nicat gəmisiyik. Amma İmam Hüseyn aleyhisselamın çırağının nurunun nuruna nur çatmaz, İmam Hüseyn aleyhisselamın gəmisinə sürətdə gəmi yetişməz. Yəni bu İmam-ı Sadiq nə gözəllikdə bunu bizə qeyd eləyir, bizə çatdırır. Kərbəla vaqiyəsi bizə çox şey öyrədir. Bizə əqidə öyrədir. Bizə bütün dərsləri, bütün ibrətləri verir ki, biz İmam-ı Hüseyin aleyhisselam kimi o orada baş verən hadisələri öyrənək, onlardan ibrət götürək, öz ruhumuzda nə edək, bunları tətbiq edək. Xüsusilə İmam Hüseyin aleyhisselamın Kərbəlasında İmam Hüseyin ağamızın bilirsiniz ki İmam Peyğəmbər oğludur və Peyğəmbər kimi hərəkət edir. Kərbəlada İmam Hüseyin aleyhisselamın Bəni Haşimin
yəni Haşim övladlarının İmam Hüseyn Aleyhisselamın ən böyük oğlu Əli Əkbər ki İmam Hüseyn Aleyhisselamın ki 3 oğlunun adı Əli Əkbər, Əli Öfsəd, Əli Əsqər, yəni böyük Əli, orta Əli, kiçik Əli. İmam Hüseyn Aleyhisselamın o övlad oğlanları hamısı o Kərbəlada idi. Birinci İmam Hüseyn, yəni Əhl-i Beytdən olan ilk övlad, İmam Hüseyn ağanın övladı Əli Əkbər döyüşə getdi. İmam Hüseyn Aleyhisselam ona icazə verdi ki, Kərbəlaya get, meydana getsin. Ömər Səd, Məlun Ömər İbni Səd'in qoşunu ilə orada, Yezid'in qoşunu ilə orada onlara möizə eləsin və onları hidayət eləsin. Yəni Əhl-i Beyt, yəni İslam tarixində olan döyüşlər bu bizim İslam döyüşündə bu olub. Yəni ancaq biz Peyğəmbər sallallahu özü onun Əhl-i Beyti, hətta döyüşdə də ilk öncə onlar insanları çalışıblar ki hidayət eləsin. Onları İslam'a dəvət eləsin. Əli Əkbər aleyhisselam ki meydana getdi. Biraz vuruşandan sonra gəldi İmam Hüseyn aleyhisselama tərəf gəldi dedi ki atacan mən susuzlamışam. Susuzam. Peyğəmbər sallallahu aleyhi ve sellem İmam Hüseyn aleyhisselam ona buyurdu ki Allah Teala səni elə sirab edər ki qiyamətə qədər susuzlanmazsan. İkinci dəfə vuruşandan sonra Əli Əkbər aleyhisselam onların bir çoxunu cəhənnəmə vasil etdikdən sonra Əli Əkbəri arxadan vururlar, yaralayırlar. Əli Əkbər aleyhisselam atdan düşür yerə. İmam Hüseyn aleyhisselam gəlir Əli Əkbər aleyhisselamın başı üstə, onu öpür, onu qucaqlayır, üzün tutur səmaya deyir, ilahi, elə bir insanı vurdular, şəhid elədilər ki, yəni ən çox İmam Hüseyn aleyhisselamın övladlarında ən çox Peyğəmbərə bənzər Əli Əkbər idi. Ən çox bənzər Əli Əkbər aleyhisselam idi və İnsan bu hədisi oxuyanda, bu hədisi eşitdikdə insan tamamən insan elə bil ki, sanki insanın ruhu bədənindən xaric olur. Zülümcə, zalimcə Əli Əkbər aleyhisselamı şəhid elədilər və bu halda İmam Hüseyn aleyhisselam gəldi Kərbəla, Əli Əkbər aleyhisselamın başı üstə onu öptü mübarək yanaqlarından, qucaqladı. İstədi Əli Əkbər aleyhisselamı qocağına tuta gördü ki, tuta bilmirəm. O qədər yara dəyib ki, tamam bədəni biri-birindən, üzvləri biri-birindən ayrılır. İmam Hüseyn aleyhisselam öz əbasını asır Əli Əkbər aleyhisselamı qoyur əbanın içinə və buyurur ki, qəbbəhə həllâ bədək əl-eyş, sənin kimi oğul dünyadan gedəndən sonra bu həyatın başına kül olsun. İmam Hüseyn ağa bu kəlamları buyurur və buyurur ki, İlahi elə insanı şəhid elədilər, bu insan həm simaca, zahirən, həm məntiqcə, danışıqca, həm əxlaqca tamamən Peyğəmbər idi. Yəni bu qədər Həzrəti Peyğəmbərimizə bənziyirdi. Allaha and verək əzəmətinə, onun böyülüyünə, onun cəlalına, Allaha and verək onun yanında Əhl-i Beyt ehtiram hörmətinə, işğalda olan torpaqlarımızı Allah təala azad eləsin. Ki İmam Hüseyn Aleyhisselamın dərslərindən biri də budur ki bizim ruhumuzda vətənpərvərlik olsun və bizim bugünkü gündə şəhidlərimiz olub Allah Teala onların hamısına bircə-bircə rəhmət eləsin, ruhların şad eləsin, Kərbəla şəhidləri ilə məşhur olsun inşallah və Peyğəmbərimiz salavatullahi aleyh buyurur ki hubbul vətən minəl iman, vətən sevmək imandandır. Allah'a and verək böyülüyünə, Allah şəhidlərimizə rəhmət eləsin, ruhların şad eləsin və gün o gün olsun inşallah bizim əzizlərimiz bu verilişləri işğal olunmuş torpaqlarımız azad olsun, orada inşallah bu söhbətlərimiz, bu çəkilişlərimiz olsun. Və salamu aleykum və rəhmətullahi və bərəkatuhu.